Video düzəltməyə başlayarkən ən birinci addım bütün resurslarımızı, şəkil, video, səs və görüntü və s. hamısını media bin deyə adlandırılan yerə yükləmək lazımdır. Sağ klik import mediaya və ya gördüyünüz import media düyməsinə klik edərək faylları seçin və mediaya yükləyin. Sağ aşağı hissədəki xırda düymələr vasitəsilə siyahı və ya blok görünüş arasında keçid etmək mümkündür. Import media from Google Drive vasitəsilə Drive-dan birbaşa mediaya yükləmək mümkündür. Digər Delete Unused Media isə import edilmiş, amma timeline əlavə edilməmiş resursları istifadə edilməz sayır və silmək üçündür. Sort by vasitəsilə isə faylın adına, tipinə, ölçüsünə görə qruplaşdırmaq mümkündür. Əlavə edilmiş resursu mouse vasitəsilə sürüşdürüb zaman tünelini atmaq kifayətdir. Artıq bu videomuzun bir parçasıdır. Və ayrıca resurs olaraq library, yəni kitabxana alətində Camtasia'nın üzərində gələn hazır resurslar mövcuddur. Onlardan da istifadə edə bilərik. İkonlar, giriş videoları, musiqi parçaları, arxa fon videoları və s. Sadəcə sürüşdürüb zaman tünelini açsaq, avtomatik olaraq media binə də əlavə ediləcəkdir. Özünüz də istədiyiniz kitabxana yarada bilərsiniz, ad verə bilərsiniz və internetdən əlavə resurslar yükləyə bilərsiniz.